İşğaldan azad edilmiş ərazilərimizin hər qarışında erməni barbarlığının izləri ilə qarşılaşırıq. Dağılmış damı pəncərəsi sökülüb aparılmış evlər, yerlə yeksan edilmiş qəbirstanlıqlar, tarixi abidələr, ağacları kəsilmiş ekoloji terrora məruz qalmış meşələr. Bu sadalananlar bütün azad əraziləri bir-birinə bənzədən əsas göstəricilərdir. Bəli, biz tarixən necə bir xislətə malik toplumla qonşu olduğumuzun fərqindəyik. Bu toplumun törətdiyi vandal izleri yalnız daşda, divarda değil, insanların üzerinde, psixologiyasında da kalmaqdadır. Hatta onlar bunu etiraf etmektedən belə çekinmirlər. Ermənistanın keçmiş prezidenti Serj Sarkisyan, məşhur jurnalist ve yazar Thomas Devala müsahibəsində 1992-ci il fevralın 26-sında Xocalı soyqırımını törətdiklərini və 400-dən çox hərbi və mülki şəxsi öldürdüklərini etiraf edib. O vaxt Ermənistanın müdafiə naziri olmuş Sarkisyan öz dili ilə belə deyib. Xocalıdan əvvəl azərbaycanlar düşünürdülər ki, biz onlarla zarafat edirik. Azərbaycanlar düşünürdülər ki, ermənilər mülki əhaliyə əl qaldıra bilməz. Bütün bunları tərsinə çevirmək lazım idi və belə də oldu. Beynəlxalq güclər, təşkilatlar, bu sayədə hüquq sayəsində ixtisaslaşmış təşkilatlar əslində Serj Sarkisyanı məhkəmə qarşısında bu sözlərinə görə istintaqa cəlb etməlidirlər. Əgər bir adam deyirsə, biz 1992-ci ilin fevral hadisələrində Xocalı deməli qətliamını ona görə etdik ki, Azərbaycanlar buna qədər bizim kim olduğumuzu bilmirdilər və Azərbaycanlar başa düşsünlər ki, biz kimik, yəni burada psixoloji təzyiq, burada gözlərin qorxudulması, burada erməni soyqırımının, yalancı erməni, qondarma soyqırımının Azərbaycanlılar üzərində belə deyək, cavabının verilməsi, intiqamının güya ki, alınmasından söhbət gedir. Və əgər Kaçaryan, əgər Sarkisyan özləri bunu etiraf edirlərsə, onlar bildirirlərsə, Azərbaycanlılar və ermənilər genetik cəhətdən yan-yana yaşaya bilməzlərsə, onlar etiraf edirlərsə, Xocalıda dinç sakinləri qətlə yetirdilər, o zaman biz beynəlxalq aləmdən ədalət gözləyirik. Çox təəssüflər olsun ki, beynəlxalq aləm hələ də Xocalı soyqırımına adekvat cavab verməmişdi. Bir tərəfdə Xocalı soyqırımının qisasını alan qalib Azərbaycan, digər tərəfdə isə artıq nüfuzdan düşmüş və hakimiyyətə gəlmək üçün hər yola əl atan qoca Sarkisyan dayanıb. Elə Prezident İlham Əliyev də yerli və xarici media nümayəndələri üçün keçirilən mətbuat konfransında Ermənistanın düşdüyü vəziyyətin səbəblərinə aydınlıq gətirib. O bütün bunların Koçaryan Sarkisyan xuntasının, Paşinyan rejiminin işğalçılıq siyasəti və əsassız iddialardan əl çəkməməsi, buna qarşılıq olaraq Azərbaycanın Ermənistanı uzun illər ərzində bütün beynəlxalq regional layihələrdən təcrid etməsi, onu iqtisadi cəhətdən sarsıtması, çöktürməsi ilə izah etdi. Bir zamanlar özlərinə arxayın olanlar, daha doğrusu özlərinə deyil, Ermənistanın arxasındakı havadarlara arxayın olanlar, hansılar ilə ki birlikdə ermənilər 20-ci əsrdə müxtəlif vaxtlarda Azərbaycanın müxtəlif tarixi torpaqlarını işğal edirdilər. Onlara bəxşiş kimi verilirdi ermənilərə həmin o torpaqlar. Düşünürdülər ki, bundan sonra da belə olacaq. Prezidentin Ermənistanın eks-prezidenti Serj Sarkisyanın 2016-cı il aprel hadisələri ilə bağlı yalançı erməni mətbuatına verdiyi qiymətə də cavab verib və Serj Sarkisyanı ifşa edib. O bildirib ki, məsəmin o Sarkisyan idi ki, 2016-cı ilin aprel döyüşlərində 2 həftə vaxt istəmişdi müharibənin dayandırılması qarşılığında. Biz de çok yaxşı bilirik ki, dəfələrle biz de bunu bildirmişik ki, Ermənistanın eks-prezidenti Serj Sarkisyan, hansı ki bugün Nikol Paşinyanı tənqid edir, o da Ermənistanın indiki başnaziri Nikol Paşinyan kimi həmin o aprel döyüşlərində 2016-cı ildə Putinin ayaqları altında oturaraq müharibənin dayandırılması ilə bağlı yalvarışlar etmişdi. 2 həftə vaxt istəmişdi. Lakin sonra verdiği vədə əməl etməmiş, Sasna sel qruplaşması ortaya çıxmışdı və s. və s. Və bunun da nəticəsində münaqişənin nizamlanmasının müharibəyə gətirilməsinə Serj Sarkisyan, ondan qabaq Robert Kaçaryan, 2018-ci ildə hakimiyyətə gələndən sonra isə Nikol Paşinyan şərait yaratmışdı.
Politoloq hazırda Ermənistanda mübarizənin yalnız siyasətçilər və siyasi partiyalar arasında deyil, ideologiyalar arasında getdiyini deyir. Bu isə Ermənistanda müşahidə olunan daxili xaosun özbaşınalığın əsas səbəbidir. 44 günlük müharibədə Azərbaycanın qalib gəlməsi regionda yeni reallıq yaradıb. Bu reallıqla isə həm Ermənistan, həm də digər ölkələr barışmalıdır, hesablaşmalıdır. Prezidentin də qeyd etdiyi kimi, indi Ermənistan qarşısında bir neçə seçim var və onların arasında ən məqbul olanı 10 noyabr bəyanatının müddəalarını icra etməkdir. Əks təqdirdə onlar üçün daha da böyük problemlər yarana bilər. Əks təqdirdə Ermənistan daha da ağır duruma düşəcək.